Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın baş naziri Paşinyan, Azərbaycanla sülh müqaviləsi bu il bağlana bilər. Bakı ilə Stepanakert arasında diyalog başlasa, Ermənistan bu il Azərbaycanla sülh müqaviləsi imzalaya bilər. TASS haber verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan deyib. Bundan evvel Azərbaycan Prezidenti İlham Əliyev Bakı ilə İrəvan arasında sülh müqaviləsinin bağlanmasının bu il baş tuta biləcəyini etiraf edib. Onun sözlərinə görə Ermənistan Azərbaycanın sərhədlərinin, o cümlədən Qarabağ ərazisinin və Respublika ərazisindəki 8 Azərbaycan anklavının tanınması ilə bağlı çox mühüm bəyanat verməli olub.